Əziz kino sevərlər, salamlayıram sizi. Diqqətiniz bizdə olsun. Kino evi verilişi efirdədir. Kino evinin qəhrəmanı isə Azərbaycanın əməkdar artisti Gözəl xanım Vəfa Fətullayeva olacaq. Beşincinin avqustun 25-də xalq artisti Hökmə Qurbanova və tanınmış teatr rəssamı Mürsət Fətullayevin ailəsində dünyaya göz açıb. Hökmə Qurbanova həmin vaxtı Rəsul Rzanın Vəfa piyesində Vəfanı oynayırmış. O, obrazı o qədər sevib ki, həmkarları arasında deyibmiş ki, əgər qızım olsa, adını Vəfa qoyacağım. Elə belə də olur. O, İncəsənət Universitetinin Rejissorlu Fakültəsinə qəbul olur. Mərahim Haşmovun kursunda təhsil alan Vəfa Fətullayeva, müəllimin qız sən nə yaman kök gəlirsən, bunun axırı hara gedəcək söyləməsindən sonra bir daha dərsə girmir və hər kəsdən gizlin Teatrşünaslıq Fakültəsinə keçir. Teatr səhnəsində ilk sınağı məhv olmuş gündəliklər tamaşasında Fəridə obrazı olur. Ardınca mahnı dağlarda qaldı, Məhəbbət əfsanəsi, Sən yanmasanda, Kəndçi qız tamaşalarında müxtəlif səbkili obrazlar yaradır. Amma buna qədər o 9 yaşında ilk dəfə olaraq Şekspirin Qış Nağıl piyesində anası Hökmə Qurbanova ilə eyni səhnəni paylaşır. Vəfa Fətullayeva bu tamaşada kralın oğlu obrazını yaratmışdı. Kimi teletamaşası isə onu geniş tamaşaçı auditoriyasına tanınmasında sözün əsl mənasında trampolin olur. Anası Hökmə Qurbanova onu bağışlamaq olarmı filmində göz həkimi obrazını yaratmışdı. Vəfa xanım isə tamaşada bu obrazı yaradır. Hadisələr Bakıda Elmi Tədqiqat İnstitutunda baş verir. Direktor Şahbazov işçisi Nərminə ilə bir yerdə digər irəli gedən həkimlərin ayağının altını qazmaq istəyirlər. Qaz püskürməsi nəticəsində gözlərini itirən geoloq İvanovun əməliyyatı İradə xanıma tapşırılır. Amma doktor Şahbazov buna mani olmaq istəyir. O, Nərminənin çəkdiyi həqiqətə uyğun olmayan şəkillərlə İradə xanımın vicdansız, əqidəsiz biri olduğunu qələmə verir. Ancaq əməliyyat uğurla həyata keçir. Şahbazov qurduğu tələyə özü düşür. Birdən mən görmədim. Mikhail İliç, qorxmayın, açın, açın. Budur, həyat yoldaşınız üzünü görmədiyiniz körpənizlə sizə yaxınlaşıb. Necə? Açın! Mənim Lyubov Petrovnam buradadır. Yox, inanmıram. Mikhail, aç mənim, aç! Mənim balam! Mənim balam!
1982-ci ildə aktris 37 yaşında əməkdar artist adını alır. Amma onun sənət həyatındakı uğurlar şəxsi həyatında keçərli deyildi. Hardasa 18-19 yaşlarında o, Zauralı idmançı oğlanla ailə həyatı qurur və bir müddətdən sonra onlar ayrılırlar. Zaur bəy Vəfa xanımın aktrisa olmasını qəbul etmirdi. Amma onun xəstə olduğunu biləndə tamaşalarına baxmağa gəlirdi. Bəlkə də onu bir daha görməyəcəyindən qorxurdu. Bəlkə də elə vidalaşmağa gəlirdi. Ölümdən qutarmaq dünyaya ikinci dəfə gəlmək kimi bir şeydir. Qəribədir. Bu doğrudan da belə imiş. Vəfa xanım gözlənilmədən ağır xəstəliyə düçar olur. O, ömrünün son gününə qədər üzündəki nuru, gözündəki işığı saxlaya bilir. 1987-ci ilin may ayında 42 yaşı tamam olmamış dünyasını dəyişir. Atası Nüsrət Fətullayev isə yeganə övladın itkisinə dözə bilməyib, 2 aydan sonra vəfat edir. Həmin vaxtı Hökümə Qurbanovanın da vəziyyəti yaxşı deyildi. O da bir müddətdən sonra dünyasını dəyişir. Ömrü çiçək qədər oldu, sevinç oldu, kədər oldu. Neçin gəldi, gedər oldu, kimdən küsdü cavanlığı. Vəfa xanım haqqında 302-ci palata verilişi hazırlanır. Bu verilişdə onun keçmiş həyat yoldaşı Zahir bəy də müsahibə verir. Artıq yaşlaşmış halda. Amma Vəfa xanım hər zaman 42 yaşında qalacaq. O, bir çox işlər görə bilərdi, bir çox obrazlar yarada bilərdi, əgər ömür vəfa etsəydi. Bu adam çox mülayim, çox mədəni, çox ürəyi açıq, axırıncı tikəsini özü yeməzdi, başqasına verərdi. Bizim ömründə bir dəfə də olsun münaqişəmiz düşməyib. Onunla küsmək qeyri-mümkün idi. Qeyri-mümkün idi, çünki çox sadə. Mən 2 ay, 3 aydan sonra xəbər bildim ki, bu Vəfa xanım Hökümə Qurbanovanın dahi aktrisamızın qızıdır. Mənə bildirmirdi ki, mən dahinin qızıyam, mən Frankesin qızıyam. O məni özünə daha da cəlb elədi. Ona görə belə qərara gəldik ki, evlənək. Evləndik də yaxşı ailə qurmaq istədik. Teatr qalib gəldi mənə. Nə çoxdur gördüyüm qoca dünyada. Söz alıb, söz verib, sözünü danlar. Görəsən vicdanı salır mı yada, eşqin mənasını ucuz tutanlar. Belə əziz kino sevərlər, bu həftəlik bu qədər. Sonda isə hər zaman olduğu kimi təşəkkürlərim olacaq. Çəkilişə göstərdiyi köməyə görə Nizami küçəsi 26C-də yerləşən Vintage Cafe and Shop məkanına öz təşəkkürümüzü bildiririk. Siz həm gəlib burada istirahət edə bilərsiniz, həm də maraqlı aksesuarlar əldə edə bilərsiniz. Və hər həftə bizim verilişimiz haqqında Trend Az, Day Az və Milli Az saytlarında maraqlı məlumatlar görürsünüz. Buna görə mən Vüqar İmanova öz təşəkkürümü bildirirəm. Sağ olun, salamat qalın.